Yenə işğaldan azad edilmiş torpaqlardayam. Bugün Füzuli-Hadrut avtomobil yolunun təməlini qoyacağam. Bu avtomobil yolunun inşası azad edilmiş ərazilərin bərpası üçün böyük əhəmiyyət daşıyır. Bu birinci layihə deyil, artıq bir neçə yol layihəsi icra edilməkdədir və azad edilmiş torpaqların bərpası başlamışdır. Füzulidən Şuşaya yol çəkilir, Zəfər yolu çəkilir, eyni zamanda Bərdə-Ağdam yolunun çəkilişi yaxın gələcəkdə icra ediləcəkdir. Horadizdən Zəngilana qədər yol çəkiləcək. Bir sözlə, müharibədən 4 ay keçməsinə baxmayaraq, böyük quruculuq işləri başlamışdır. Yenə də azad edilmiş torpaqlarda olarkən, bu dağıntıları görərkən bir daha görürük ki, mənfur düşmən bizim bütün yaşayış məntəqələrimizi yerlə yeksən etdi. Bizim tarixi irsimizi silmək istəmişdir. Amma bundan ayrı ola bilmədi. Biz bu torpaqlara qayıtmışıq. Qəhrəman xalq kimi, müzəffər dövlət kimi qayıtmışıq. Düşməni öz doğma torpaqlarımızdan qovmuşuq. Və bugün azad edilmiş torpaqlara keçərkən Qaraxanbəyli kəndindən keçdik. Qaraxanbəyli kəndi müharibənin ilk günündə 27 sentyabrda azad edildi. Məhz buralardan, o istiqamətdən biz öz şərəfli missiyamızı icra etməyə başlamışdıq və düşməni torpaqlarımızdan qovduq. İndi isə quruculuq işlərlə məşğuluq. İndi isə həyatımızın yeni dövrü başlayır. Quruculuq, inkişaf dövrü, torpaqlarımızın bərpası günüdür. Prezident İlham Əliyev Füzuli-Hadrut avtomobil yolunun təməlini qoydu. Bu yol başlanğıcını Zəfər yolundan götürür və yeni inşa ediləcək Hadrut-Cəbrayıl-Şükürbəyli avtomobil yoluna birləşir. Uzunluğu 13 kilometr olan bu yol 4 hərəkət zolaqlı olacaq. Yol boyu avtomobil körpüləri inşa ediləcək. Füzulidən Ucavənd rayonuna gedirik. İşğaldan azad edilmiş Ucavənd rayonuna gedirik. Yol boyunca bütün yaşayış məntəqələrinin dağılmasının bir daha şahidi olurum. Bütün kəndlər, şəhərlər tamamilə dağıdılır.
savaşlar müharibədən sonra baş vermişdir. Müharibə dövründə, 1-ci Qarabağ müharibəsi dövründə bu qədər dağıntılar olmamışdı. Ola da bilməzdi. Məhz işğal dövründə mənfur düşmək bizim şəhərlərimizi bu hala salıb. Bura Füzuli şəhəri. Amma şəhərdən əsər əlamət qaldı. Şəhər yoxdur. Dağıdılıb. Ermənilər dağıdıblar. Oğru kimi. İşğal dövründə gəlib, bizim binalarımızı söküb, binaların daşlarını, damlarını aparıb. Oğru kimi, talancı kimi. Bak, Füzuli şəhərinin qalıqlarıdır. Ermənistanı müdafiə edən xarici dairələr gözlərini açıb baxsınlar onların vəhşiliyinə. Kimi onlar müdafiə edir? İşğal altında saxlayan mənfur düşmən bir daş daş da qoymur. Görün yollar nə gündədir. Asfalt görmür bu yollar 30 il ərzində. Onların bütün təbliğatı yalan. Bütün tarixi saxtadır. Özlərini dövlət adlandırırlar. Dırnaq arası, Artsaq dövlət. Cəhənnəmə git. Dövlət idisəm, niyə daş-daşda qoyulur? Çünki bilirlər ki, torpaq onların torpağı deyil. Torpaq Azərbaycanların torpağıdır. Bura işğaldan azad edilmiş Xocavənd rayonudur. Durduğumuz yer Xocavənd rayonunun Edilli kəndidir. Orada Ağbulaq kəndidir. Qəhrəman Azərbaycan ordusu qədim Azərbaycan torpağını işğalçılardan azad edir. Burada döyüşlər gedir. Vuruşaraq, döyüşərək düşməni öz doğma torpaqlarımızdan qovmuş.
var artık. Gel. Burada işgaldan azat edilmiş geçmiş Hadrut rayonunun Düdükçü kentidir. Gördüğünüz gibi güzel manzara. Hadrut qəsəbəsi oktyabrın 9-unda işğaldan azad edildi. Hadrut qəsəbəsinin azad edilməsi çox uğurlu hərbi əməliyyat nəticəsində mümkün olmuşdur. İlk növbədə ətraf dağlar götürüldü. Hadrutun ətrafında yerləşən yüksəkliklər Azərbaycan ordusu tərəfindən götürüləndən sonra faktiki olaraq nəzarət Azərbaycan ordusuna keçdi və Hadrut qəsəbəsinin işğaldan azad edilməsi artıq qaçılmaz idi. Bütövlükdə deyə bilərəm ki, 44 günlük müharibə zamanı mülki əhali tərəfindən, erməni əhalisi tərəfindən itkilər kifayət qədər az idi. Ona görə ki, Azərbaycan ordusu heç vaxt mülki əhaliyə qarşı müharibə aparmamışdı. Ermənilərdən fərqli olaraq, müharibə dövründə biz ancaq hərbi birləşmələrə qarşı müharibə aparmışıq, onları məğlub etmişik, onları torpaqlarımızdan qovmuşuq. O ki, qaldı mülki əhaliyə, Ermənistanın statistikasına görə müharibə dövründə haradasa 40-a yaxın mülki şəxs həlak olmuşdur. Onlardan da böyük əksəriyyəti məhz hərbi əməliyyatlarda iştirak edən mülki şəxslər idi. Hadrut qəsəbəsinin götürülməsi, işğaldan azad edilməsi böyük əhmiyyətə malik olan bir əməliyyat idi. Çünki Cəbrayıl rayonundan sonra, Cəbrayıl şəhərindən sonra Hadrutun azad edilməsi hərbi əməliyyatlarımızın davam etdirilməsi üçün xüsusi əhmiyyətə malik olan hadisə idi. Onu da bildirməliyəm ki, Füzuli şəhəri Hadrutdan sonra azad edilmişdir, oktyabrın 17-sində. Ermənistan ordusu bizi məhz
diğer istikamette gözleyirdi. Ancak müharibə qaydalarına əməl edərək strateji planlaşdırmanı düzgün icra edərək biz Cəbrayıldan sonra Hadrutu, ondan sonra Füzulini işğaldan azad etdik. Onu da deməliyəm ki, artıq Hadrut bizim əlimizdə olan zaman Ermənistan rəhbərliyi, rəsmi şəxslər və eyni zamanda Ermənistanın dərmanına su tökən bəzi xarici jurnalistlər bəyan edirdilər ki, Hadrut ermənilərin əlində. Mən bugünə qədər başa düşə bilmirəm ki, Ermənistan rəhbərliyi nə üçün öz xalqını aldadırdı. Biz dəqiq bilirdik ki, Hadrut bizdədir. Biz bilirdik ki, artıq Ermənistan ordusu tamamilə burada məhv edilib və sağ qalan erməni hərbçiləri buradan qorxaqcasına qaçıb dağlarda gizlənmişdir. Hadrut tam bizdə idi. Ancaq bəzi xarici jurnalistlər bildirirlər ki, Hadrut elə bil ki, ermənilərin əlindədir. Hadrutun azad edilməsindən sonra biz Şuşaya istiqamət götürdük və Şuşa əməliyyatının uğurlu keçirilməsi üçün məhz Hadrutu azad etmək önəmli idi. Və yenə də düşmənin bizi gözləmədiyi istiqamətdən Şuşaya yaxınlaşdıq və dağlardan, dərələrdən keçərək, sıldırım qayalardan keçərək, bu qayaları dırmaşaraq Şuşanı biz işğalçılardan azad etdik. Ona görə Hadrut əməliyyatı dünyanın hərbi elmində xüsusi yer tutacaq. Bütövlükdə 44 günlük şanlı müharibəmiz, bizim zəfərimiz bugün dünyanın aparıcı ali məktəblərində öyrənilir və artıq hərbi ekspertlər, mütəxəssislər, hətta bir çox ölkələrin siyasətçiləri bizim müharibədən bəxs edərək bildirirlər ki, bu 21-ci əsrin müharibəsidir. Azərbaycan müharibədə zəfər çaldı, düşməni əzəli torpaqlarımızdan qovdu, tarixi ədaləti bərpa etdi. Hadrut qəsəbəsi keçmiş Dağlı Qarabağ Muxtar vilayətinin Hadrut rayonunun mərkəzi sayılırdı. Dağlı Qarabağ Muxtar vilayəti ləğv olunandan sonra keçmiş Dağlı Qarabağ Muxtar vilayətinin Martuni və Hadrut rayonları birləşdirildi və Xocavənd rayonu yaradıldı. Bu əraziyə qədim tarixi adı, Xocavənd adı qaytarılmışdır. Və müharibə dövründə keçmiş Dağlı Qarabağ Muxtar vilayətinin Martuni rayonunun 50%-dən çox hissəsi işğalçılardan azad edilmişdir və keçmiş Dağlı Qarabağ Muxtar vilayətinin Hadrut rayonunun 100% ərazisi işğalçılardan azad edilmişdir. Və bəziləri müharibənin yekunlarını şərh edərkən deyirlər ki, Azərbaycan 7 rayonu azad edib, bu belə deyil. 7 rayonu, Şuşa şəhərini, Suqovuşan qəsəbəsini, Talış qəsəbəsini, keçmiş Hadrut rayonunu, keçmiş Martuni rayonunun böyük hissəsini biz azad etmişik və tarixi ədaləti bərpa etmişik. Və beləliklə, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edərkən tarixi nailiyyətlərə imza atdı. Biz xalqımızın yeni tarixini yazdıq, şanlı qəhrəmanlıq tarixini yazdıq. Və bugün azad edilmiş torpaqlarda böyük quruculuq işləri aparılır, böyük infrastruktur layihələri icra edilir. Və bugün Bakıdan gələrkən yenə də dağılmış Füzuli şəhərindən keçərkən bir daha gördüm erməni vəhşiliyi hansı fəlakət törətdi. Və bugün onları müdafiə edən, bugün onların arxasında dayanan
bazı harici daireler gözlerini açıp görsünler Ermeni vahşiliği ne güne salıb bizim şehirlerimizi. Bizim bütün şehirlerimiz dağıdılı, bütün kentlerimiz dağıdılı, tarihi abideler dağıdılı, məscidler dağıdılı, qəbirlər dağıdılı. Misli görünməmiş vandallıq, barbarlıq törədilib. Biz isə ancaq öz torpaqlarımızı azad etmişik. Bax, bu qəsəbədə qanunsuz olaraq Ermənistandan və xarici ölkələrdən ermənilər gətirilib, zorla məskunlaşdırılıb. Amma bu qəsəbə salamatdır. Bir binada dağılmayıb, bir binada yandırılmayıb. Budur Azərbaycan ordusunun yanaşması, budur bizim mənəvi kodeksimiz. Ermənilər nə edirlər? Bütün binalarımızı dağıdıblar, məscidlərimizi dağıdıblar, məscidlərdə heyvan saxlayıblar, bizim müqəddəs abidələrimizi təhqir ediblər. Noyabrın 10-undan dekabrın 1-inə qədər Azərbaycanların tikdirdikləri və ermənilər orada qanunsuz yaşayıblar. O evləri yandırıblar, dağıdıblar, meşələri qırıblar, su elektrik stansiyalarını dağıdıblar. Bax, fərq bundadır. Azərbaycan əskəri yüksək mənəvi keyfiyyətlərə malik olan əskərdir. Və əskərə, bütün hərbçilərə verilən təlimat yerinə yetirildi. Mən demişdim ki, biz mülki əhali ilə heç vaxt müharibə aparmamışıq və bunu indi hər kəs görür. Mən demişdim ki, Ermənistan rəhbərliyi bizə tarix versin, bizim torpaqlarımızdan nə vaxt çıxır və biz müharibəni dayandırmağa hazırıq, bunu da etdik. Və bugün bu torpaqların sahibləri kimi qayıtmışıq. Bütün azad edilmiş torpaqlarda Azərbaycan bayrağı dalğalanır. Və bugün mən müzəffər ordumuzun Ali Baş Komandanı kimi Hadrut qəsəbəsində milli bayrağımızı qaldırdım. Bu bayraq burada əbədi dalğalanacaq. Biz Azərbaycanlılar öz dədə-baba torpaqlarında bundan sonra əbədi yaşayacağıq. Bütün dağılmış şəhərləri, kəndləri yenidən quracağıq. Həyat qayıdacaq, insanlar qayıdacaq və biz bütün dünyaya bir daha xalqımızın böyüklüyünü göstərəcəyik. Xocavənd bizimdir, Qarabağ Azərbaycandır. Sonra Prezident İlham Əliyev Hadrut Cəbrayıl Şükürbəyli avtomobil yolunun təməlini qoydu. Bu yol başlanğıcını Hadrut yaşayış məntəqəsindən götürməklə və Cəbrayıl rayonundan keçməklə Şükürbəyli kəndində Hacıqabul Mincivan Zəngəzur dəhlizi avtomobil yoluna birləşir. Uzunluğu 43 kilometrdir. 4 hərəkət zolaqlı bu yol boyunca avtomobil körpüləri tikiləcək.
Bu bina keçmiş Hadrut rayonunun rayon parti komitesinin binasıdır. Qanunsuz rejim burada özleri için administrasiya yaratmıştır. Azerbaycan vesayeti hesabına dikilmiştir bu bina ve bugün de kaytarmışım. Hadrut bizimdir. Köhnə əlifba ilə yazılır. Bəli, Azərbaycan. Qalqozların torpaqdan əbədilik faydalanması üçün. Bu 39-cu ilə qədər yazılır. Çünki 39-cu ildə əlifbamızı dəyişdirdilər. Tarixə sənəd. Cibilxana günə günə salıblar buranı. Sonra da deyirlər ki, erməni kilsəsi olsaydı belə günə salardı. Bura qədim Alban məbədidir, Alban kilisəsidir. Xünərli kəndində yerləşir. Ermənilər bu kilsəni də erməniləşdirmək istəmişdilər. Burada da erməni dilində yazılar yazmışlar. Ancaq buna nail ola bilməmişlər. İndi əgər bu erməni kilsəsi olsaydı, belə vəziyyətdə bunu qoyardılar mı? Tölüyə oxşayır. Elə bir ki, tölədir, zibilxanadır. Bu bizim qədim tarixi abidəmizdir. Bizim uci qardaşlarımızın məbədidir. Onlar bura da gələcəklər. Necə ki, bizim məscidlərimizi təhkir ediblər, qədim Alban məbədini də ermənilər təhkir etmişlər. Və biz bərpa edəcəyik. Bütün bu yazılar saxta yazılardır. Sonradan yazılmış yazılardır. Onlar özləri üçün saxta tarix yaradıblar. Bizim qədim torpaqlarımızda özləri üçün saxta tarix yaradıblar. Amma buna nail ola bilməyiblər. Biz onları ifşa eləmişik. Və bu kilsənin, bu Alman məbədinin bu vəziyyətdə olması bir də erməni saxtakarlığını göstərir. Erməni kilsəsi olsaydı, bunu təmir elətdirərdilər. Sonra da bəziləri bizə irad tuturlar ki, xristiyan abidələrinə biz yaxşı baxmırıq. Və ermənilər bunu bugünə salıblar. İndi gəlsinlər, baxsınlar, Azərbaycanın müxtəlif yerlərində xristiyan abidələri necə qorunur. Və bu qədim Alban kilsəsini görərlər bir müddətdən sonra biz necə təmir edəcək. Azərbaycan ərazisində bütün dinlərin
məbədləri dövlət tərəfindən qorunur, dövlət tərəfindən tikilir və bütün dünya bunu bilir. Ermənilərin vəhşiliyini dünya bilməlidir, görməlidir. Bizim məkirlərimiz nə gündədir? Azad edilmiş torpaqlarda 67 məkir var idi. Cəmi ikisi qalıb, yarı dağılmış. Özü də onlardan istifadə ediblər müxtəlif məqsədlər üçün. Alban kilsəsində bu günə qoyublar. Bəlkə burada da heyvan saxlayıblar. Burada da dəmir-dümür saxlayıblar, orada o dəmir-dümürlərin bir hissəsi qalıbdır. Ona görə hər kəs bunu görməlidir, bilməlidir. Və əgər kimsə bundan sonra bizə qarşı hansısa əsassız ittiham irəli sürmək istəsə, o cavabını alacaq. Necə ki, bugünə qədər alıb. Bax, bura baxın. Erməni kilsəsi olsaydı, bunları yazardılar. Yazardılar bunları. Kamo, Artur, nə bilim, Marta. Öz kilsəsini belə təhkir edərdilər. Bu daşlar analiz. Bu daşlar hamısı saxtadır. Saxtadır bu, saxta. Erməni saxtakarlığıdır bu. Görünür də ki, bunlar daha... İçəridə də gəlin bura. Əgər bu erməni kilsəsi olsaydı, bunu yazardı İqor Aşa. Uçur dağılıb. Qapını da yandırdı. Tux kəndinə gəlmişik. Qədim Azərbaycan kəndi, Tux kəndi. Budur məktəbin binası. Ermənilərin dağıtıqları Tux kəndinin məktəbi önünə günə qoyub. Sonra da deyirlər ki, Tux kəndi erməni kəndi. Erməni kəndi olsaydı bunu dağıdardı. Bura qədim Azərbaycan torpağıdır. Tux kəndi həmişə Azərbaycan kəndi olur. Bundan sonra da olacaq. Yaxınlaş, Leyla.
Ermeniler tarafından dağıtılmış Azerbaycanlıların evleri. Tuğ kendi. Buradan dün dağıntılar yaxşı görsənir. Tuğ kəndinin sakinləri öz evlərini təbii ki tanıyırlar. Əminəm ki yaxın gələcəkdə Tuğ kəndinin sakinləri öz doğma kəndinə qayıdacaqlar. Görün Azərbaycan necə də gözəldir. Qarabağ necə də gözəldir. Bütün dağılmış kətləri, şəhərləri bərpa edəcək. Növbəti erməni saxtakarlığıdır bunlar. Sonradan gətirilmiş daşlardır. Bu mənbədə heç bir aidiyyatı yoxdur. Bura qədim Alban məbədidir. Bu məbəddə Udi qardaşlarımıza qaytarılacaqdır. Ermənilər bunu da erməniləşdirmək istəyiblər, ancaq alınmıyor və alınmayacaq. Bundan sonra Azərbaycan dövləti bu Alban məbədini qoruyacaq. Azıq kəndinə. Azıq kəndi də qədim Azərbaycan kəndidir. Qədim yaşayış yeridir.
Tabiyeti de çok güzeldi buraların. Azıcık kendine yakınlaşırım. Azlık mağarasına gidirik. Hele yolumuz uzaktı. Azlık mağarasının girişindeyiz. Təxminən 800 pillə qalxmışıq. Yaxşı idman eləmişik. Öz fiziki formamızı göstərmişik. İndi də girəcəyik Azıq mağarasının içinə. Bu mağaranı Azərbaycanlı alim, arxeoloq Məmmədəli Hüseynov 1960-cı ildə aşkar etmişdir və ondan sonra burada tədqiqatlar aparılmışdır. Bu dünyanın ən qədim insanın yaşayış yerlərindən biridir. Azərbaycan tarixinə məxsusdur, bizim tarixi sərvətimizdir. Ermənistan qanunsuz olaraq bu mağarada işlər aparmışdır. Qanunsuz olaraq xaricdən alimlər gətirdirmişdir. Onlar bu mağaraya, bizim tarixi irsimizə böyük ziyan vurmuşdular. Bu ziyan hamısını da onlar ödəyəcəklər, onları məcbur edəcək. Azıq mağarasını Azərbaycanlı alim aşkarlayıb. Azıq mağarası Azərbaycan ərazisində yerləşir və bundan sonra Azərbaycanlı alimlər və onların dəvəti ilə bura gələcək xarici alimlər burada qanuni yollarla tədqiqatlar aparacaq. Buradan isə gözəl mənzərə açılır. Azıq kəndi, bax, oradadır. Bax, buradan daha yaxşı çəkmək olar. Biz bu zirvəni qət etmişik. Bütün zirvələri qət edəcəyik. Elə zirvə yoxdur ki, onu biz qət edə bilməyək. Azərbaycanlı bir yerdə. Ya. Və bir yerdə Qarabağ Azərbaycandır. Azıq Azərbaycandır, Qarabağ Azərbaycandır.